Mən Samirlə axırıncı dəfə ayın 26-sı danışdım. Samir mənə 26-sı axşam zəng elədi. Dedi ki, Nərmin, sənə söz deyəcəm, amma heç kimə deməm. Dedim, nə olub Samir? Birdən bilə elə risk mənə elə bir şey deməzdi. Dedi, Nərmin, gedirəm, şanlı şöhrətli gələcəm, məni qarşılayarsan. Məndə nə haqqım varsa halal elə. Dedim, ay Samir, nə danışırsan sən? Samir elə ad boy verdi, sonra yığdım, götürmədi. Sonra xalası mənə zəng elədi. Dedi, Nərmin, Samirlə danışmışsan. Dedim, hə, amma evi narahat qoymamaq üçün, yəni başqa heç demədim. Dedim, elə heç nə, dedi, yaxşıyam, iş yox. Sən demə, Samir həmin gün hamı ilə halallaşırmış, hamı ilə vidalaşırmış. Samir o qədər başqa oğlan idi. Samir həqiqətən igid, qəhrəman. Çox fəxr ediləsi övlad idi, həqiqətən. Həmişə də fəxr edirdi, həmişə Samir dayaq idi hamımıza. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. O qədər möhkəm oğlan idi. Kimin nə problemi olurdu, hamı Samirə qaçırdı, hamı Samirdən məsləhət alırdı, böyük kimi. Qələbə günü bir gözümüzdən sevinç göz yaşı axırdısa, bir gözümüzdən də Samirin olmamağının, onun qəhəri, onun... Biz çünki o sevinci istəyirdi, Samir bizə versin, Samirdən zəng gözləyirdi. Getdim qələbə günü yanına, dedim, Samir, həmişə sənin yanına boynu bükük gəlirdimsə, indi dedim, başı dik gələcəm. Çünki qardaşlarım, dedim, qisasını aldı. Torbaqlar alındı, arzusuydu. Arzusuydu ki, orada iştirak eləsin, orada o müharibədə iştirak eləsin, o torbaqların alınmasında Samirin də bir qanı olsun, izi olsun. Samir qələbə günü, həmin gün nənəgil burada çıxdılar qapıya, Samirin lövhəsi var. Orada baxdılar şəkilə. Sanki elə o Samir orada dayanıb gözləyirmiş ki, nənəgil, maması gil gəlsinlər, o gözündən necə göz yaşı axmağını görsünlər. Həmin gün Samirin şəkilindən belə gözünün altından bir damla yaş axdı. Samirin o sevinç göz yaşıydı. Samir həmin gün sevinirdi. Samir çox başqa cür idi. Mən fəxr eləyirəm Samirlə. Mən yaxşı ki, Samiri tanımışam. Yaxşı ki, tanımışam. Yaxşı ki, Samirin nişanlısı olmuşam. Yaxşı ki, Samirin nişanlısı olmuşam. Yaxşı ki, Samirin anası mənim anamdır. Mənim artıq iki dənə anam var, iki dənə nənəm var, xalalarım var. Hamısı mənim doğmamdır.